Ya Allah. Sen ümidim, ey uca Allah.
sen sen çömeyim ey güzel Allah. Altyazı M.K.
məni uca Allah tövbə qılıram dərgahına bağışla məni uca Allah sənsən ümidim ey uca Allah sənsən köməyim ey gözəl Allah sənsən ümidim ey uca Allah sənsən köməyim ey gözəl Allah sənsən ümidim ey uca Allah sənsən köməyim, ey gözəl Allah. Ey dərdlilərə dərman olan, ey çarəsizlərə çarə olan, ey günahkarları bağışlayan, bağışla məni, ey uca Allah, ey gözəl Allah, bağışla məni, bağışla məni. O gün bir verilişdə idim, çox xoşum gəldi. Xanım dedi ki, mən dindar deyiləm, çox dindən də uzağa davamdı, pis də deyil münasibətim dindən, amma dindən tanışdığım yoxdur. Amma mən bir şey düşünmüşəm ki, İmam Hüseyn o tarixin o dolanbazlarından gəlib bugünə çatıbsa böyük adamdır və səlam. Bunu mən, bundan mənə aydındım. Bu böyük adamdır da, bunu kimsə gətirib çatmayıb. Gəlib çatıbsa, qəlblərə təsir edə bilirsə, dəlildir ki, böyük adamdır. Kimdirsə başqa cür, kimdirsə Allah istəyən adamdır. Görürsünüz, adam istəyəndə tapır. Nə qədər ərəblər vuruşub bir-birinlə, adı heç yanda yoxdur, heç kəs bilmir. Ancaq tarixçilər hansısa dövr araşdırdı, filan vaxtda filan kəslə filan kəs taxt üstündə dava elədi. Bunu aparıb onunla eyniləşdirmək istəyirsən, istəyirsən mən də sənə məntiqli cavab vereyim bundan sonra. Mən demirəm, amma onları lənət deyə. Bəzən də görürsən ki, elə məsələn söyüş söyməyə fürsət axtarırıq. Mən tərəfdar deyiləm ki, bugün o fikirdə olanların hamısından nəsə acı ağrılı sözlər deyə lazım deyil bu.